keçsin. Hər kəs bulamaz qəfil biri. Gələcək düşmən yazır biri. Hazret ölməz yönəlməyir. Mən geçmədim. Əşrəf bilimdə yoxdur mənim. Təhviz qanımdan axır mənim. Hər kəs öləndə öldürmədim. Qanun məhkəməsində başqayım. Yaşasın. Hər kəs ayıldı başqası. Hər kəs bizim qazdaşdır. İstimarında ilişən verildi qaqlaşı. Uzaq təhviz qazbaşı. Hər kəs doğru qazlaşı. Qoğurdum mən təhviz gücə. Azərbaycan səhrə. Təhvizi gidir üstünə. Olursam bastır qaparı sən nə Davanda verdim qaldım burada, rəfidə oxudum çoxdan burada, hamı tanıyır dostlar burada. Burada qorxum yoxdur, axtarsam da məhkum çoxdur, zindanda rəfirin yeri yoxdur, mən getdim gördüm ki çox. İnşaat!